Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 9 buraxılışıyla efirdə Murad İbrahimoğludur. Prezident İlham Əliyevin himayəsi altında və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə bugündən COVID-19'dan sonraki dünya mövzusunda növbəti Qlobal Bakı Forumu keçiriləcək. Sayca 8-ci olan Bakı Forumunda qlobal əhəmiyyət kəsb edən məsələlərin müzakirəsi məqsədi ilə dünyanın 40-dan çox ölkəsindən ali və yüksək səviyyəli nümayəndələr, sabiq dövlət və hökumət başçıları, beynəlxalq və qeyri-hökumət təşkilatlarının rəsmiləri, eləcə də digər nüfuzlu qonaqların iştirakı nəzərdə tutulur. Tədbirə 300-ə yaxın qonağın canlı və onlayn qaydada qoşulacağı gözlənilir. Davam edirik. 84 milyonluq Türk milləti bundan sonra da Azərbaycana dəstək verməyə davam edəcək. Bunu İTV Xəbərə eksklüziv müsahibəsində Türkiyənin sabiq baş naziri Binəli Yıldırım deyib. 84 milyon Türk milləti hər zaman Azərbaycanın gələcəyi üçün, başarısı üçün gərəkən nə isə onu yapmışdır. Bundan sonra da yapmaya devam edəcək. Ben bir kez daha bu büyük zaferi kazanılmasında en başta emeği olan Cenab-ı Prezident İlham Aliyev'e ve bütün Azerbaycanlı askerlere teşekkür ediyoruz. Oktyabrın 29-undan noyabrın 9-una qədər Dənizkənarı Bulvarda Böyük Qələbəmizə həsr olunan Zəfər Yarmarkası təşkil olunur. Yarmarkada müxtəlif mövzularda sərgilər təşkil edilir. Zəfər simvolikasına aid müxtəlif suvenir, qida məhsulları, kitablar və digər məhsullar satışa çıxarılır. Burada yığılan vəsait Yaşat Fonduna iyan edilir. Sıradakı sujetimizdə isə Zəfər Yarmarkasının gizli qəhrəmanlarından danışacağıq. Zəfər Yarmarkasının gizli qəhrəmanları, könüllülər. Onlar bu yarmarkada bir o qədər də üzdə olmasalar da mühüm bir vəzifə icra edirlər. Bura üstanlara yol göstərirlər. Bizim işimiz gələn burada vətəndaşları yönləndirmək, onların suallarını cavablandırmaq, texnikalar hansı tərəfdədir onları ora yönləndiririk. İşlər hal-hazırda çox əla şəkildə gedir. Böyük bir maraq var həmin Zəfər Yarmarkasına. Heç bir çətinliyi yoxdur. Yəni qürur verir burada işləməyə insana, o Zəfər Bayramında iştirak eləmək. Yəni o qürur hissi ilə heç bir çətinlik inanın ki yoxdur. Yarmarkaya gələnlər arasında balaca dostlarımız üstünlük təşkil edirdi. Ən çox burada nə diqqətiniz çəkdi? Ən çox insanların daha çox marağına səbəb olması. Yəni, insanların maraqla gəlib izləməsi, soruşması, suallar verməsi, müsahibələr verməyə can atması, bu kimi məsələlər. Çəkiliş vaxtı biz də başqa bir obyektivə tuş gəldik. Qarşısına qoyulan tapşırığı yerinə yetirmək üçün yarmarkaya üstdən tələbə də çəkiliş aparırdı. Biz əslində universitetdən tapşırdılar ki, sadəcə istədiyiniz bir mövzu seçərək insanların təəssüratlarını öyrənin onlardan. Və mən də bu qərara gəldim ki, Zəfər Yarmarkası insanlardan reportaj götürmək üçün ən gözəl yerlərdən biridir. Necə gedir çəkilişiniz? Çəkilişim elə ki, yaxşı gedir. Çox sağ olun, siz də kömək elədiniz mənim çəkilişimə. Əminəm ki, bu çəkiliş vasitəsilə universitetdə fərqlənəcəm yəni. Biz də əminik ki, tələbə nəzrin fərqlənə biləcək. Ən azı bizim şanlı zəfərimizə həsr olunan bu yarmarkaya gələnlərdən təəssüratlarını öyrənməsi öz sözünü deyəcək. Xanlar Mehdiyev Rüfət Əliyev, İTV Xəbər. Belə, İTV Xəbərdən bu saata bu qədər növbəti buraxılışımız saat 12-də olacaq. Sağ olun, salamat qalın.